Sürücülərin bəziləri karantin qaydalarına əməl etmir, bəziləri isə SMS göndərib icazə alaraq taksi fəaliyyəti ilə məşğul olur. İndi təqdim edəcəyimiz görüntülər yol polisinin karantin qaydalarına əməl edib etməməsi ilə bağlı keçirdiyi yoxlamalar zamanı aşkar edilib. Elektron icazə olmadığına görə sizin keçicə icazə verə bilməyəcəyik. Zəhmət olmasa da geriyə dönərdiniz, orada bu xaltla əlaqə saxlayın. Əgər elektron icazə alsanız sizə icazə veriləcək. Karantin qaydalarına əməl etməyən sürücü yol polisi tərəfindən geri qaytarıldı. Görüntülər Sulutəpə qəsəbəsi ərazisində qurulan postandı. Yol polisi avtomobildə olan sürücü və sərnişinləri bir-bir yoxlayır. Əgər karantin qaydalarına kim əməl etmirsə, həmin şəxsə qarşı qanuna müvafiq olaraq tədbir görülür. Elektron icazə olmalıdır. Bəs olmadığı halda niyə çıxırsınız dedim? Karantin rejimində. Bəs icazə verilmir, axı xəbərdarlıq olunur. Gələn dəfə cərimə yazacaq sizə. Karantin rejimi pozmur, xahiş edir. Evdən bari zərrət olmadığında çıxmayın. Zərrət olduqda da SMS ilə məlumat verirsin, ondan sonra. Yoxlama zamanı bir taksi sürücüsünün su istifadə halına yol verdiyi üzə çıxdı. Onun SMS icazə sistemi vasitəsilə icazə alaraq taksi fəaliyyəti ilə məşğul olduğu aşkarlandı. Və siz taksi fəaliyyətinə məşğulsunuz? SMS... Şirkətə gedirəm, şeydə pul qutarıb kassada. Bəs icazə yoxdur axı. SMS ilə icazə alsınız. Üzr istəyirəm. SMS ilə icazə alsınız hansısa bir zərurət halına görə. Hansı ehtiyacınıza görə. Bəs taksi fəaliyyətinə niyə məşğul olsunuz? Sağda saxlayın, zəhmət olmasa. Sizə cərimə. Yol polisi karantin qaydasını pozaraq sərnişin daşıyan 114B saylı avtobusun sürücüsünü də saxladı. Niyə karantin rejiminə əməl etmirsiniz? Niyə? Beləsə sərnişin daşımaq olar? Necə? Olar, eləcəsə mindirmək. Karantin rejiminin tələblərini pozduğuna görə inzibati protokol cərimə tərtib olunur. Bir də xəbərdarlıq olunur ki, bir daha bu nöqsanlara yol verməsin. Karantin rejiminin tələblərinə uyğun olaraq ekologiya postunda da sürücülər və sərnişinlər yoxlanıldıqdan sonra şəhərə buraxılır. Heç bir sənət olmadan Həsən müəllim hərəkət edir. Onun yerdə özdə qalmaq məsləhət olunur. Xeyr, yoxunuz Həsən müəllim, zəhmət olmasa. Göndərirlər gecdə. Göndərirlər gecdə, zəhmət olmasa hərəkətiniz geri. Dönür, dönür, zəhmət olmasa geri. İcazə vərəqəsi yoxdur ona görə. İcazə vərəqəsi yoxdur. Xəbərdarlıq olunur da, çıxmaq portalda yoxlayıb yola salırıq. Olur sürücülər, tabi olmayan sürücülər də olur. Olan da barəsində tədbir görülür. İcazə almayanlar olur, su istifadə edən hallarda olur. Baxırsan ki, SMS ilə icazə alıb çalışır, hər hansı bir işlə məşğul olsun, taksi fəaliyyətində. Onların hamısı qarşısı alınır, cərimələr də yazılır zərurət halında. Qeyd edək ki, paytaxtda da karantin qaydalarını pozan sürücülərə qarşı yol polisi tərəfindən qanuna müvafiq olaraq tədbirlər görülüb. Respublika üzrə isə dünən xüsusi karantin rejiminin tələbini pozan 1369 sürücü inzibati məsuliyyətə cəlb edilib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə aprelin 1-dən bu günə dək respublikanın, o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə 5446 hərəkət iştirakçısı cərimələnib. Elşad Bayramoğlu, Ramin İsmailov, Zümrüd İbrahimova, ATV xəbər.